Toya gedən iki qardaş yol qəzasında dünyasını dəyişib. Ağır yol nəqliyyat hadisəsi Bakı-Quba yolunun Hacı Zeynalabdin qəsəbəsi ərazisindən keçən hissəsində qeydə alınıb. Məlum hadisə Bakı-Quba yolunun 45-ci kilometrində qeydə alınıb. Qəza zamanı gördüyünüz bu avtomobildə olan iki qardaş dünyasını dəyişib. Məlum qəzada Hyundai Elantra markalı 99EA934 dövlət nömrə nişanlı minik avtomobili, KAMAZ markalı 09BL969 nömrəli yük maşınına arxadan çırpılıb. Nəticədə hadisə zamanı minik avtomobilində olan iki qardaş, 21 yaşlı Mahir Zəkiyev və 23 yaşlı Mikayil Zəkiyev ölüblər. Saat 10 radələrində rentakardan gəlib götürülüb. İki nəfər vətəndaş, iki qardaş. Qanuni sənədlə müqaviləsini yazmışıq. Sürücü vəsiqəsinə baxıb, qeydiyyat nömrəsini qeyd edib, yol vərəqəsindən vermişik. Vermisiniz. Yəni avtomobil əslində sizindir? Avtomobil bəli, mənimdir. Öz avtomobilimdir, şəxsidir. Aha. Firmadan vermişikcə, bizə zəng olundu ki, hadisə olunub. Biz də GPS-dən izlədik ki, hadisə harada olunub, gəlmişik hadisə yerinə. Məlumatımıza görə rəhmətə gedib. İki qardaş kisə dünyasını dəyişir. İki qardaş kisə dünyasını dəyişir. Yaralılar 24 yaşlı Zabit Cəfərov, Cəbi Nəbiyev və 16 yaşlı Fərid Zəkiyev ağır vəziyyətdə Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdiriliblər. Qeyd edək ki, qəzada dünyasını dəyişən qardaşlar rentakardan avtomobil kirayə götürərək Qubada toya gedirlərmiş. Faktla bağlı araşdırma aparılır. Elvin Qudrətov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.